Sis xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram. Hoş gördük, dəyərli izləyicilər. Həmişə olduğu kimi bu dəfədə sizə yeni və maraqlı məlumatları təqdim eləyəcəm. Videonu sona qədər izləyin ki, proseslərdən, bağlı qapılar arxasında hansı danışıqların getdiyindən xəbərdar olasınız. Bu günlərdə bilirsiniz, əsas müzakirə mövzusu Brüssel görüşü ilə bağlıdır. Hər kəs gözləyir. Görəsən hansı anlaşmalar olacaq? Şübhəsiz ən çox həyəcanlanan ermənlərdir. Bu mənada İrəvan küçələrində başlanan dartma-yaxam cırıldı prosesi təbii qarşılanmalıdır. Cənubi Qafqaz regionu ətrafında cəryayan ilyan proseslər hazırda həlldici mərhələyə girməyə üzrədir. Ermənistanın hərbi-siyasi təxribatlar ucbatından baş vermiş son silahlı toqquşmalardan sonra rəsmi irvan danışıqlar masası arxasına keçməkdən başqa çıxış yolunun qalmadığı qənayətinə gəlib. Əliyevinə və Paşinyan arasında yüksək səviyyəli görüşün planlaşdırılması Cənubi Qafqazda xüsusi maraqları olan super güclər arasında geosiyasi rəqabəti dərinləşdirib və hazırda həmin görüşdə vasitəçilik missiyası uğrunda gərgin mübarizənin başladığı müşahidə edilir. Məsələ ondadır ki, bir müddət öncəliyi Paşinyan görüşünün Məs Avropa Şurasının vasitəçiliyi ilə Brüsseldə keçiriləcəyi elan olunmuşdu. Artıq inkar edilməz məlumatlar var ki, Ermənistan baş naziri Nikol Paşinyan Avropa Şurasından görüş üçün vasitəçiliyi öz üzərinə götürməyi xahiş edib. Bakı da Brüssel görüşünə razılıq verməklə Kremlə anladır ki, əgər Azərbaycan və Ermənistan arasında ədalətli sülhün bərqərar olunmasında Rusiya yetərli səylər göstərməzsə, yəni tələzməzsə və sırf Qarabağda öz hərbi mövcudluğunu davamlı eləmək barədə düşünərsə, o zaman qapı dalında qala bilər. Bu mənada Paş Çin yanın Putinə qarşı demarşı yəqin ki cavabsız qalmayacaq. Ancaq Moskvada südtdən çıxan qaşıq deyil Yenə yəni, Rusiya artıq ölkəmizdə öz sülh məramlı kontingentini yerləşdirib deyə hər şeyin bitdiyini xəyal eləməməli, özünə arxayınlaşmamalıdır. Daha dəqiq olaraq Bakının Brüssel görüşünə razılığı Moskvaya siqnaldır ki, o 10 noyabr 2020 və 11 yanvar 2021-ci il sənədlərində altına imza atdığı vədlərin nə ayət reallaşdırılması sürətləndirsin, zıngından çıxmağa çalışan satellit Ermənistana və onun rəhbərliyinə öz yerini göstərsin. Vaxt azalır. Artıq dekabrın 15-inədək nələri səyləməyə ular? Yetər ki, siyasi iradə olsun. Ermənistanə gəlincə əgər onun rəhbərliyi konkret olaraq iki stulda oturmağı sevən Paşinyan, Brüssel görüşündən də süyni şəkildə vaxt udmaq və Baqıya qarşı hansısa əsasız iddia irəli sürmək, o cümlədən vaxtaşırı status məsələsini bizə xatırladan Qərbin əli ilə bu məsələni gündəmə qaytarmağa çalışacaqsa, ciddi şəkildə yanılır. Belə siyasi oqqabazlığın bədəli rəsmi İrvan üçün birgünlük müğarbənin nəticələrindən də ağır ola bilər. Ümid eləyir ki, bu dəfədə pis bir şeylər olmayacaq, amma ehtiyatı əldən verməməliyik. Ağlısız ermənilər hələ də bölgədə maraqlarını reallaşdırmaq istəyən qüvvələrin əlində oyuncaqdır. Hər an nələr ola bilər? Təbii ki, biz çox güclüyük. Bu gün əskərimiz Gorus-İravan magistralına belə nəzarət edir. Qürur duyuruq. Dövişdə böyük zəfər qazanmış ordunun komandanı görüşə tam üstünlüyü ilə qatılacaq. Erməniləri və himayədarlarını həyecanlandıran yəqin ki, həm də budur. Çünki Kremlində hesab eləyirlər ki, rəsmi İrəvan və Ermənistanın Qərbdəki himayədarları bu ikibaşlı manevrlərindən Rusiyanı regionda sülh yaratma prosesindən kənaralaştırmağa, oyundan kənar vəziyyətə salmağa çalışırlar. Ehtimallənəmir olar ki, Kremlin sahibi Vladimir Putinin həmişə Rusiyaya yalvaran Ermənistan baş naziri Nikol Paşinyana gözlənilmədən telefonla zəng eləməsi də məhz bu məsələ ilə bağlıdır. Məsələ ondadır ki, indiyə qədər hər dəfə çətinə düşdükdə adətən Erməni baş nazir Kremlin sahibinə zəng eliyirdi. Bu dəfəsə ilk dəfə olaraq Rusiya prezidenti Putin Erməni baş nazirin telefon nömrəsini yığıb və mətbuata sızan məlumatlara görə Rusiya lideri Erməni baş nazirə rəsmi iravanın Kremlin əleyhinə müəmmalı davranışları ilə bağlı sərt xəbərdarlıq edib. Artıq bu xəbərdarlığın real nəticələrinin olduğunu da düşünmək olar. Çünki Ermənistan mediyası Əliyev-Paşinyan görüşünün Brüssel-dən öncə Noyabrın sonlarında Rusiyanın Sochi şəhərində keçirilə biləcəyi barədə məlumatın olduğunu vurğuluyor. Belə anlaşılır ki, Kremlin sahibinin Erməni baş nazirə telefon zənginin artıq real nəticəsi mövcuddur. Üstəlik bu nəticədə Rusiya liderinin telefon zəngindən dərhal sonra Kremlin mətbuatda sızdırdığı xəbərin də pay olmamış deyil. Göründüyü kimi rəsmi İran üçün hadisələr o qədər də ümidverici məzmunda şımır. Əksinə öz avanturist davranışları ilə Kremli qıcıqlandıran Paşinyan hakimiyyəti Ermənistanı çətin vəziyyətə salmaqda davam edir və bu yaxın gələcəkdə Ermənistanı ümumiyyətlə regional kataklizmlərdən üzləşdirə bilər. Maraqlıdır ki, Ermənistan cəmiyyətində də paşinyan hakimiyyətinin səfrlərini və riskli oyunlarda iştirakını dəyərləndirməyə başlayıblar. Ona görə də hazırda Erməni toplumu ciddi şəkildə narahatdır və hesab olunur ki, rəsmi İran danışıqlar masası arxasında şərtləri qəbul edən tərəf olmağa məhkumdur. Bütün bunları nəzərə aldıqda Əliyev-Paşinyan görüşündə hansı nəticələrin ortuya çıxa biləcəyi elə indidən böyük maraq doğurmaqdadır. Üstəlik, onu da nəzərə almaq lazımdır ki, bu prosesi Rusiya kimi Türkiyə də ciddi nəzarət altında saxlamağa çalışır. Ərdoğanın rəhbərliyi ilə qardaş ölkənin nazirlər kabinetində Məs Azərbaycan-Ermənistan sərhədlərində baş verən hadisələrin əsas müzakirə mövzusu olması da belə düşünməyə əsas verir. Rəsmə Ankara bu müzakirələrlə Türkiyənin həmişə olduğu kimi yenə də Azərbaycanın yanında yer alacağını açıq mesajını vermək məqsədi güdür. Bütün bunların fonundasə Ermənistan geosiyasi labirintə düşmüş kimi görünür. Çünki son hadisələr göstərir ki, Paşinyan hakimiyyəti hansı dərəcə çevrilsə də Ermənistanı həmin labirintdən çıxartmaq şansını itirmiş vəziyyətdədir və belə vəziyyət istər istəməz Ermənistanda daxili siyasi böhranı daha da dərinləşdirir. Paşinyan hakimiyyətinə qarşı etiraz dalğasını gücləndirir. Son vaxtlar Ermənistan paytaxtı İravanda ardıcıl olaraq kütləvi etiraz aksiyaları keçirilir. Aksiya iştirakçıları Paşinyan hakimiyyətindən sərhədlərin delimitasiya və demarkasiya sənədinin məzmununu açıqlamağı tələb edir. Çünki bir müddət öncə baş nazir Paşinyan həmin sənədin bu ilin may ayından etibarən onun masası üzərində olduğunu bəyan etmişdi. Stad: Mən həmin məxfi sənədi indiyə qədər imzalamırdım. Baş nazirin bu açıqlaması və dilə gətirdiyi iki mənalı cümlə Ermənistan cəmiyyətində ciddi şübhələr yaradıb. Hesab olunur ki, Erməni baş nazir bu cümlə ilə həmin sənədi artıq imzaladığının və ya tezliklə imzalamaq məcburiyyətində qala biləcəyinin üstü örtülü mesajını verməyə çalışıb. Azərbaycanla silahlı toquşmalardan sonrasa Erməni baş nazirin delimitasiya və demarkasiyaya bağlı sənədi artıq imzaladığı qənaətinə gələnlərin sayı artdı. Hesab edirlər ki, Baş nazir Paşinyan məhz həmin sənədi imzalamağın əvəzində atəşkəs anlaşmasına nail ola bilib və Erməni toplumunda imzalanmış ola biləcək sənədin Ermənistanın əleyhinə olduğuna inananlar da kifayət qədərdir. Etiraz aksiyalarının təşkilatçıları, xüsusilə də radikal mühafizəkarlar israrla iddia eləyirlər ki, Paşinyan hakimiyyəti həyati əhəmiyyət daşıyan bir sıra ərazilər strateji xarakterli yüksəkliklər və bəzi kommunikasiya xətləri ilə bağlı yol verilməz güzəştlərə getmiş ola bilər. Radikal mühafizəkarlar xüsusilə də rəsmi ravanın həmin sənədin imzalanması ilə Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanıyə biləcəyindən narahattır. Belanlaşdırılır ki, hazırda Paşinyan hakimiyyəti bir tərəfdən regional, digər tərəfdən isə ölkə daxili təzyiqlərin arasında qalıb. Ermənin baş nazirdən artıq imzalandığı güman olunan derimitalsiya və demarkasiya anlaşmasının məzmununu açıqlamağı isirlərlə tələb eləyirlər. Eyni zamanda Azərbaycan, Rusiya və Türkiyə Ermənistan üçtərəfli anlaşmaların tam şəkildə yenilədilməsi tələbi ilə təzyiqi artırır. Digər rəsmi Moskva ara sıratətinin Minsk qrupu həmsədrlərini oyuna qoşmağa çalışmaqla Bakıya əlavə təziq rıçağının olduğunu xatırladır və münaqişənin yekun sülh müqaviləsi ilə bitməsinə həvəs göstərmir. Xəbərləri 100% təbii doğmaçay, Azərçay təqdim etdi.